sen çok kızlar baş ucandın bu cihanda adı Zeynep. Kızlar hansı can ola Zeynep yerime. Gözəl oxundu, bir də oxuyaram, gözəl oxundu, Ali, Əzədərəm, Hacizay Əziz, ilki əz madəhini, Hüsendus və Baədəb, Başəxsiyyət, Allah inşallah, bi ehtiram və bi təqəbbüb Həzrət İmam Hüseyin Ağa, Allah inşallah, bu pərçəmin sayəsini həmişə baş üstə, مستدام رسول ان شاء الله و صفای زینب دی حیان دا اون سمو حبت سرای زینب دی اردن لبوشون که هر یه در محبت و صورا سرای زینب دی صفای گلشن خیلگت صفای زینب دیم هایان دا ارسا محبت سرای زینب دیم این گذر نگرد به به نزیبا سن دیدی بابا هر نوار عطای زینب دیم بدیم کرامتم سن کرم سن یا زینب بدید دانش ما بابا کرامت گدای دانشما کرامت گدای زینب دیم می گلین استه کربلا دونت زان بو جمله این انشان اردو کربلا دن گل دیدیم بهشتم سندن در مگر گدر یه اولار دیدین بهشته سنم دم اگر گذل یه روار یدی آر یاری او یر کربلایه کربلا هم کربلای مدرسه زینب گلدیم رگیم دیم جزیم گلب آفاق گلد تیرم زیبت درسیم آیمون تذر کلان بار هممزمون تذر مدرسه زینب گلدیم گلر آفاق نزه گلد Ben sevdiğim de doğasım de Kan ağlar kalbiler ah ile deler Andolar zanına gel sevge yerine gelen Dedim ben Zeynep'im Üste gelip derde muhalifim İş bazarını
demişe bu velle Kerbela'dan buraya babele vay demişe Allahu Ekber Kalban ben Allahu Ekber Kerbela'dan buraya babele vay demişe Yani o zaman iki balalara yare değildi Gamçı değildi Zeynep kulları verildi kabala Əşsərən hamı nişanlıdır, baş yarandan. Allah İslam qalbədir, ay baş yarandan. Ay Zeynəb aşıqlar. Zeynəb Allah Kufa şəhərində. Belə yalvar edin, ay zalimlər, vurmayın mənim balalarım, küldürməyin damlardan. Ulan Fatimə əzizə, ulan Hüseyin babası, kürdü Allah, bax meylar. Allah rəkəl, rəkəl. Dedi Kufəlilər. Kufəlilər. Yorgunlarından taqət otab almıyor. Başları attı dəqəllər, rəhqüzlərdə qalmıyor. Halvanda nabzət qız var.